Allah yolu. Balalarımızı okutturmak, təhsil almak, elm öğretmek, Allah yolu razıdır, Allah yolu. Vətənin müdafiəsi, torpağın müdafiəsi, Allah razıdır, bəli, Allah yolu. Ona görə Allah sevir o kəsləri ki, Allah yolunda onlar cərgə ilə döyüşürlər. Bu ayənin ən bariz misdaqı bizim şəhidlərimizdir və bizim vəfalı və gözəl qazilərimizdir. Ənnəhum bunyanun mərsus, sanki onlar alınmaz bir dənə möhkəm binadılar, Allah deyir. Sanki onlar möhkəm bir binadılar. Allahın və izzətinə cəlazinə, Allah şəhidlərimizin ruhların bizə duacı qərar versin. Bizim onların dualarına ehtiyacımız var. And olsun Allah. Onların məqamı alidir. Allah onların paş ruhların bizim duacı, bizə duacı eləsin inşallah. Allah şəhidlərimizin ali məqamını daha da uca eləsin. Allah şəhid ailələrinə səbir versin. Yaralı qazilərimizə Allah şəfa versin. Bu məclisdə iştirak edənlər hamısı şəhid ehtiramına gəlib. Allah sizin özünüzü ve isteyenlerinizi dünya ve ahirette hoşbaxt eləsin. Dünyadan gedənlerinizin ruhunu şad eləsin. İlahi sən xəbərdarsan, əgər bu məclisdə xəstəsi olan varsa, xəstələrimizlə baxam onlara şəfa verir. İlahi an verirsən izzəti və cəlalı və elimizə, obamıza, Azərbaycanımıza yaman günlər göstərmə. Xətanı, bəlanı, hər cür fitnə və fəsadı vətənimizdən uzaq elə. İlahi bütün dünyaya, yer kürəsinə, valla bizim arzumuz budur. O xəbislər istisna, o qan içənlər istisna, torpağımıza, namusumuza göz tikənlər istisna, hər kəs ki yer üzərində var, ilahi yer üzərində İslam dünyasına, xüsusilə Azərbaycanımıza xeyrivi, bərəkətivi nazil edir. İlahi bir daha müharibə odu göstərmə. Balalarımız, əskərlərimiz, zabitlərimiz, ordumuz, o heç bir əhdi peymanı olmayan bir namərd düşmənlə üzbəyüzdürlər hər an. İlahi onları düşmən gülləsindən və hiləsindən hifz elə. İlahi tezliklə xan kəndimizdə, Xocalımızda üçrəngli, gözəl, o şanlı bayrağımızın dalğalanmağını görməyi bizə nəsib elə. Allah sizdən razı olsun. Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Allahın salamı olsun onlara. Cəm şəhidlərimizin ruhlarına gözəl bir salavat edin. رحم الله من يقرأ الفاتحة بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين لا حول ولا قوة إلا بالله العلي العظيم الله جميع شهيدنا رحمة الله Allah müqarrə atalara, analara səhv versin. Qardaşım, söhbət elədi kifayət qədər. Mən də təsliyyət üçün 5-10 dəqiqə vaxt uza alacağım. Allah Teala Bələd surəsinin, Quran-ı Kerimdə Bələd surəsində 2 dənə ayə deyəcəm. Allah buyurur, La uqsimu bihəzəl bələd. وَأَنْتَ حِلُّ بِهَذَا الْمَلَدِ Baxın əzizlərim, hər hansı bir şeyin, hər hansı bir kəsin qiymət tapması üçün onun söykənəcəyi yer qiymətli olmalıdır. Təzəlicə statuslara baxırdım, telefonda var burada, yaralılarımız var, çalan həyatların vətənə sərf eləyən oğullarımız var. Allah onları daha da ucu eləsin, Allah onları xoşbəxt eləsin, Allah onlara gözəl ailə qismət eləsin, Allah onların gələcəyin gözəldən də gözəl eləsin. Çünki bizim həyatımızı bunlar gözəlləşdirir. Çün onlar olmasaydı günlərimə rahat orada danışa bilməzdim. Allah dövlətçiliyimizi günbəgün möhkəm və qüdrətli qərar versin. Çün əgər dövlətimiz olmasaydı, inanın ki, tək əldən səhv çıxmazdı. Allah rəhbərimizi qorusun, Allah müsəlmanlar arasında vəhdəti, birliyi bərqərar etsin. Baş. Yeah.
Salam Melek. Allah rahmet eylesin şehitlerimize. Sağlık olsun. Selam et. Muhammed ve Ali Muhammed'e salavat olsun. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Cəm şəhidlərimizin və xüsusilə məxsus bugün ild ölümü olan şəhid balamızın da ruhunu salavatla yad edirik. Məclisdə hazır olanlar, xüsusilə rayonumuzun icra başçısı Əziz Şahin Məlli və onunla gələn əzizlərimiz, Məşhur Məlli və digər əzizlər, qonaqlar və şəhid ataları, məclisdə bütün iştirak edənlər, bir-birimizin ölənlərinin ruhu salavatla yad edir. Ustadlar, valideynlər, müəllimlər, haqları boynumuzda olanlar, onlar ki bizim əlimizdən tutub bizə yazı yazmaq öyrədi, onlardan tutmuş bütün haqları boynumuzda olanların, xüsusilə bu məclisdə iki ağsaqqal din xadimimiz var, xüsusilə də Ağa Seyyid, uzun illər bu kətlərin din xadimi vəzifəsini boynuna götürür və onu ləyaqətlə icra edib. İndi də biz böyük ağsaqqalımızdan üzr istəyirik, onun icazəsi ilə danışırıq. Allah bütün haqları boynumuzda olanların, dəyərli insanların, gözəl ağsaqqalların, ağ birçəklərin, onlar ki, kəndə, elə, obaya, vətənə xidmət ediblər, hər növlə, maddi, mənəvi, və dünyaların dəyişib, onların da ruhlarını salavatla yad edir. Allahümme salli ala Muhammed və ala Muhammed. Bismillahirrahmanirrahim. Və mən də sıxış elədim biraz bundan əvvəl və əziz qardaşım Hacı Məftun da sıxış elədi, danışdı. Əziz qonaqlar gəlib bir neçə o müqəddimə olaraq. Sözsüz ki, məclis şəhid məclisidir. Gözəl bir məsəl var, qədim məsəl deyir, likulli məqamı məqam, hər məqamın öz sözü var, hər yerin öz sözü var. Gərək, o hədisdə də var, deyir, toyda qəmlənən, qəmli gündə sevinən ağılsız var, belə imamlarımızın da sözləri də var. Hər yeri gərək yerin biləsə, məqamın biləsə, məclis şəhid məclisidirsə, məlumdur ki, burada söhbət şəhidlərdən, şəhidlikdən və şəhidlərin can verdiyi amaldan getməlidir. O amal da nə idi, əzizlər? Azərbaycanımızın bütövlüyü idi. Bizim dövlətimizin, dövlətçiliyimizin daha da möhkəmlənməsi idi. Bizim müstəqilliyimizin daha da möhkəmlənməsi idi. Bizim ərazi bütövlüyümüz və ona görə hər kəs ki, bu yolda can verir, canından keçir, çalışır, və ümumi mənada, biz çalışır deyəndə təkcə düzdür, əskər, zabit, ordu dövlətin sütunudur, onurğa sütunudur, amma gərək ordunun da layiqli rəhbəri olar, başçısı olar.
ordunu yetiştirə, gətirə o yerə çatdıra. Ona görə biz deyəndə vətən yolunda xidmət və hamı onun içərisində gedir və ən əsası da bu ordunun yaradıcısıdır, qurucusudur. Bütün dinlər, bütün beynəlxalq hüquq, normalar, hər cəhətdən bizim işimiz haqqdır. Çünki yer üzərində hələ belə bir ağıllı adam yoxdur, dursun desin. Ki, məsələn, Qarabağ Azərbaycan deyil. Yəni, yoxdur. Hamıdır, Qarabağ Azərbaycan. Mən öz evimdə vuruşmuşam, öz torpağımda vuruşmuşam. Ona görə hər kəsin borcudur ki, bu işdə bizə dəstək olsun, yardım olsun. Dəstək ola bilmirsə, ən azından, çünki bizdə belədir də dinimizdə, Peyğəmbər s.ə.v. belə öyrədir, deyib, bacarırsan əlinlə, bacarmırsan sözünlə, onu da bacarmırsansa qəlbinlə. Sevgi və yaxud nifrətini bildir. Yəni, haqq əhlinə sevgimi bildir, batilə nifrətini bildir. Ona görə həm sözümüzlə, həm əməlimizlə, həm qəlbimizlə biz Azərbaycanımızın, vətənimizin, dövlətimizin, müstəqilliyimizin yanındayıq və bunu tam olaraq, əlhəmdülillah, bütün xalq və millət olaraq dəstəklənmişik və dəstəkləyirik, dəstəkləyəcəyik. Allahın izni ilə bu birliyə də Allah bərəkət salacaq. Dövlət başçımızın əli ilə inşallah Xankəndi və Xocalda da gözəl bayrağımızın dalğalanmasını Allah bizə qismət eləyəcək inşallah. Cəm şəhidlərimizin pak ruhlarına gözəl bir salavat deyək inşallah. Çox dəyərli şəhid ataları, əziz məclis iştirakçıları, hörmətli ağsaqqallar, bəli, torpaq uğrunda ölən varsa vətəndir deyirlər, bizim Raqib balamız da o torpaq uğrunda canını fəda eləyən gənclərdən biridir. Bizim 30 ilə yaxın torpağımız mənfur ermənilər tərəfindən işğal altında qaldı. O torpaq ki, ona ana torpaq deyirik, ana vətən deyirik. Ümumiyyətcə, tarixə nəzər salanda 200 ildən artıq bir dövrdə Azərbaycan öz ərazilərini itirə-itirə gəlmişdir. Torpaq geri qaytaran bir millət imicində deyildir. Amma biz torpağı geri qaytaran bir millətə çevrildik. Allah ulu öndərimiz Heydər Əliyevə rəhmət eləsin, onun yeri beşli olsun, o bütün həyatını Azərbaycan dövlətinin müstəqilliyinin daimi əbədi dönməz olmağına, Azərbaycan xalqının firavan həyat tərzinə sərf elədi. Müstəqil Azərbaycanı möhkəm günövrə üstündə dişməyə başladı və onun siyasi varisi bu işi uğurla həyata keçirdi. Və Müzəffər Ali Başkomandan raqiblərin və burada adını səhmədiyim şəhid ataları ki, iştirak edir, onların övladlarının və bütün şəhidlərimizin qanı bahasına, qazilərimizin, döyüşçülərimizin fədakarlığı nəticəsində Müzəffər Ali Başkomandanın rəhbərliyi altında biz qalib millətə çevrildik. Torpaq geri alan millətə, haqq işini müdafiə edən bir millətə çevrildik. Bəli, bu şəhidlərimiz olmasaydı, bu qaxanc bizim başımızda qalacaqdı və gələcək nəsillərə bu problemi miras qoymuş olacaqdı. Amma bunların səbəbinə bu problem, bu başaşağılıq miras qalmadı. Amma təkrar deyirəm, bax, bu şəhidlərimizin qanı səbəbinə. Ona görə bunlar zirvədədir. Söz yox ki, qazimiz də, şeyhin səlahiyyəti nümayəndəsi də, Hacı Məhdun da məndən əvvəl söhbət ediblər, qeyd elədilər. Bəli, biz ərazicə erməni İstan ərazisindən böyük əraziyə malikik, əhalimiz də çoxdur, amma onlar işğal elədi torpağı. Onlar işğal eləmədiyini biz bilirik. Onlara dəstək olanlar işğal elədi bizim torpağı. Onlara dəstək oldular, Xocalı qətliamı törədildi, Qarakənd faciəsi törədildi. Azərbaycanın ən tanınan insanlarından vertolyotda qəziyə uğradı vaxtı 91-ci il noyabr ayında. Bunlar hamısı
mənfur ermənilər və onları dəstək eləyənlərin əli ilə həyata keçdi. Onun dərd yadındadır. 2003-cü də xalqa müraciət elədi o səhətinin problem vaxtında. Dedi, mən başlayıb axıra çatdıra bilmədiyim işi siz əgər dəstək olarsınızsa İlham Əliyev sona çatdıracaq. Xalqa belə bir müraciət elədi. Və 2003-cü ildə xalq Ulundərin səsinə səs verdi. İlham Əliyevi yekdilliklə seçdi dedi. İlham Əliyev bu müddətdə çox uzaq görən siyasət apardı. Həm Azərbaycanı tanıtdı. Dünyanın tanınan adamlarını ildə 2 dəfə, bəzən 3 dəfə, ən azı 1 dəfə müəyyən humanitar tədbirlər adı altında Azərbaycana dəvət elədi. Onlarla görüşlər keçirdi. Azərbaycan həqiqətlərini çatdırdı. Musiqi tədbirləri keçirdi, beynəlxalq festivallar keçirdi, Şəkidə keçirdi, Qəbələdə keçirdi, idman yarışları keçirdi. Bəzi adamlar bunu biraz ayrı istiqamətə yorurdular, dar çərçivəlilər ki, buna ehtiyac var mı? Amma Cənab Prezidentin o qədər ağıllı siyasəti o 44 gündə o görülən işlərin, o tədbirlərin nəticəsi oldu ki, demək olar ki, qısa bir müddətdə Fransa qurdalandı, yerdə qalan heç bir dövlət səsini çıxartmadı. Və Cənab Prezident də çox ustalıqla, peşəkarlığına, diplomatik qaydada dünyanın ən aparıcı telekanallarına da müsahibə verdi, yerlərində oturdu və dedi ki, mən BMT-nin qəbul edilmiş və icrası həyata keçirilməmiş 4 qətnaməsini icra edirəm. İcra elədi, ordunu gücləndirdi və bu cəsarətli balaların, o şəhidlərimizin qanı ilə o torpaqları azad elədi. Bizi dəstəkləyənlər var. Erməni də dəstəkləyənlər var. Baxın, bizi dəstəkləyənlərin içində qeyri-İslam dininə məxsus olanlar da var. Bunlar haqqın tərəfində duranlar var. Haqqın ədalətin tərəfində durdular. Ona görə ki, bunlar bilirdi ki, BMT 4 qətnamə qəbul edib ki, Ermənistan qoşunları qeyd-şərtsiz işğal etdikləri Azərbaycan torpaqlarından çıxarılır. Və bizim haqq işimizdə bizə dediyim kimi müəyyən dövlətlər dəstək olur. Cənab Prezident ağıllı siyasət yeritdi. Elə bir vaxtı bu müharibəni elədi, eyni zamanda özünün qoşulmama hərəkatına sədrlik elədiyi dövrdə, hətta müharibə gedişində də müəyyən dövlətlər bizim haqqımızda, əleyhimizə qərar qəbul eləmək istəyəndə o qoşulmama hərəkatı dövlətlərinin bir qrupu buna mane oldu. Təbii ki, hətta İngiltərə kimi böyük dövlət də bizə bu məsələdə dəstək olur. Təbii, Erməniyə də dəstək olanlar vardı, amma bizə ağırdan oldu ki, Erməniyə dəstək olanların içərisində müsəlman dövlətləri də oldu. Və bu bizə ağırdı. Bu bizi qəlbən ağırdı. Dost qardaş dediyimiz ölkələrdən Erməniyə dəstək olan olur. Mən o bir dəfin mərasimlərdə təxminən bir 41-də bu məsələyə çox kəskin mövqe qoymuşam, amma son dövrdə dövlətimizin siyasətində və o Erməniyə dəstək olanların da peşmançılıqlarını hiss elətdirməyini duyaraq bir az üstdən gəlirəm. Çox dərinə gəlirəm. Amma onlar təbii ki, Erməniyə silah verməli deyirdilər. Baxın, Ermənistanın ilk prezidentinin dilindən çıxanı deyirəm, Levon Terpetrasyanı. Deyir, əgər İran dövləti bizə dəstək olmasaydı, biz nəyəki Qarabağı işğal edə bilərdik, biz heç Ermənistanı dövlət kimi saxlaya bilərdik. Bu, Ermənistanın ilk prezidentinin dediyidir. Və yaxud da ki, Paşinyan ondan bir neçə gün sonra o da dedi ki, bəli, dost qardaş Ermənistan, İran dövləti, dost qardaş İran dövləti bizə dəstək olmasaydı, biz bugünə qədər bu torpaqları işğalda saxlaya bilərdik.
Bunlar bizi incitir, kalbimizi kırır. Benim dövlətimdə, benim dövlətimin, milletimin kabul elədiyi ve prezidentimin təsdiq elədiyi qanun işləməlidir. Qanun alidir, qanun ağıllardan ötəridir. Yoxsa sen git kimisə orada oxu, səni verbuş eləsinlər, ya sana müalicə pulsuz eləsinlər, ya nəsə ucuz paltar versinlər, burada bahasa pul qazan, ona işlə olmaz, onda raqiblərin ruhu bizə bağışlamaz. Bak bu şəhidlərin ataları ki burada eləşib, onların övladlarının ruhu onu bizə bağışlamaz. O barmağı el olaraq birləşib qırmalıyıq. O kimdirsə o yolu tutan, ona yolun göstərməliyik. Təbii ki, mən hər bura adam az deyil, olub 200 nəfər, 150 nəfər olub mağarda. Və mən bunları açıq ürəklə, cəsarətlə, millətimə, dövlətimə, sədaqətlə və şəhidlərimin ruhuna hörmət əlaməti olaraq bunu deyirəm. Və sizi də bu məsələdə mənim yanımda, dövlətimin yanında olmağa çağırıram. Bunlar bu səhvləri eləyiblər, indi tövbə eləsinlər, qayıtsınlar. Yoxsa müqəddəslərimiz var, Həzrətlərimiz, İmam Hüseynimiz, sən onun adından istifadə elə, başqa yola çəkməyə cəhd edən millət ola bilməz. Onlar müqəddəslərdir. Bizim şəhidlərimiz elə İmam Hüseyin yolu getdi, şəhid oldu da. Ona görə də, amma o addan istifadə edib, başqa çirkin niyyətli həyata keçirənlərin ağzını mundar ağa səhv edirəm. O müqəddəslərin adını mundar ağaqlarını almalı deyirəm. Açıq danışıram birə. Ona görə ki, şəhidlərimizin ruhu burada, o il mərasimlərindədir. Raqiblərin ruhu əziz tutulmalıdır. Əgər raqiblərin ölümünə səbəb olan Ermənistana silah verən dövlət varsa, millət varsa, Allah onları zəlil eləsin. Bunlar torpağımızın şadın adad olması üçün bizə mani olub erməniyə dəstək olur. Onlar zəlil olsun, çox-çox zəlil olsunlar. Amma bizə dəstək olan dövlətlər olur, haqq işimizdə. Raqiblərin az ölmək üçün, torpaqlarımızın tez qayıtmaq üçün, o yurt yuvasından dərgin olmuş 1 milyona yaxın köşkün qaşqının yurt yuvasına qaytarmaq üçün bizə dəstək olan millətləri də, dövlətləri də Allah qorusun. Allah onların bayraqlarını cenəsin, balalarını xoşbəxt eləsin. Ona görə ki, biri avtobusda gedir, xırdas olmayanda birin çıxardıb onun əvəzinə 10 qəpik verəndə 3 dəfə təşəkkür edir, deyir çox sağ ol. Əyəqi büdürük, biri yıxılanda kim onun qolundan tutur qaldırırsa, bir 10 dəfə sağ ol, deyir, çox sağ ol, əziz. Amma bizə dilindən asılmayaraq dəstək olan dövlətlər oldu. Biz onların yaxşılığını istəməliyik. Və şəhidlərimizi dövlət yaşadacaq. Artıq dəhlizlərə onlar haqqında. Dəhlizlər yazılır. Biz millət olaraq da, millət kimi də biz yaşatmalıyıq. Gözə şəhidlər kompleksimiz var. Bütün şəhidlərimizin qara mərmərdə şəkili, hamısının qara mərmərdə əlifba sırası ilə adları yazılmış. Nə istəyirik bugün millətdən? Təza ilə quranlar gitsin, ora ziyarət eləsin. Hərəsi bəylə gəlin, iki qərənfil qoysun, onların adları ruhu qarşısında baş əyirsin, şəkil çəksin, onu ramkıya salıb evin bir yerinə qoyusun. Onda şəhidlərimizin ruhu şad olacaq. Məktəblərdə biz bunun tətbiqinə başlamışıq artıq. Deyim ki, toy edənlərdən artıq gəlib. Bu cür hərəkət edənlər var, masallımızda var, bir neçə kəndlərdə də var, şəhərdə də var. Eyni zamanda məktəblərdə tapşırığım olub və çatdırılıb yerlərə. Şəhidlərimizin oturduğu parta, nümunəvi şagird partası elan olunur. Və həftə ərzində ən yaxşı göstəriciyə, istər oxumada, istər özünü aparmada, rəftarında, tərbiyəsində nümunə olan şagird qalib elan olunub, oturacaq o şəhidin, daha doğrusu artıq oturur, o şəhidin oturduğu partada.
Bu da şehitlerimizin ruhuna hürmet alametidir. Ve şehit valideynleri bunu gördükçe unsuz olabilir, onlar gururludur. Onlar ben ananın tabuta girdiğini gördüm bir neçesini. Bacının hərbi forma giyinip kardeşinin tabuta girdiğini gördüm. Ben hatta il mərasimini oğluma toy edilen şehit atasına gördüm. Musiqiyle gördüm. Bilirsiniz bunlar kimlerdir? Bunlar büyük kalbe malik insanlardır. Biz evimizde yatanda onlar kardeş çoğundan. Yar aş, yar tox. İlk evveller de yemeyde müeyyen çatdırılmağında mən bilirəm problemler olur. Ama onlar cesaretle getdi. Ata bir övladın ola, bir övladın onu itirəsən. Sən onun il mərasimini toy kimi keçirəsən. Bilirsiniz bu ne demektir? Böyle şeyleri gördükçe benim devletimde, benim erazimde, bu Azerbaycan'da olup başka devletin, kusurda Ermeniyet desteği olanın müdafiyesini görende vezife zaptaz kalır, yadımdan çıkam, boğu öldürme istedim. Vezifem de yadımdan çıkar onu. Ona göre ki, ben de bahçı olmamıştım da bak, ben bu torpağın vatandaşıyam. Vezifem az oradan geldi. Rəhmətsiz bir ailədə böyümüş adam. Bu torpaq nə qədər çox sevsək, bu torpaq bir o qədər qüdrətli olacaq. Və kiminsə balası, kiminsə nəvəsi, kiminsə nəticəsi daha güclü, daha qüdrətli Azərbaycanda yaşamış olacaq. Allah dövlətimizi qorusun, Allah ordumuzu qorusun, Allah qazilərimizə şəfa versin, döyüşçülərimizi qorusun təbii ki. Ağa Rəşid dedi, Prezidentimiz Müzəffər Ali Başkomandan Xankəndində de o bayrağı kaldıracaq. İnşallah Xocalıda da kaldıracaq. Orada yəqin ki, güzel bir abidə de tikiləcək. Zəngəzur dəhlizdə yəqin ki, açılacaq. Böyük Turanla yəqin ki, yaradılacaq və onda bizə heç kim risk edib girəməyəcək. Anar müəllimlər gələ bilmədi, büyünlərim başağına çatdırıram. Bütün komandanın başsağlığını çatdıram. Bir daha şehitlerimizin ruhu karşısında başlayıram. Raqib bala daxil. Bir daha bir kişiye de deyirəm. Raqib təhsənin oğlundur. O şehitlerin heç bir onların oğlu. Onlar hamısı bizim oğlumuzdur. Bizim balamız. Ona göre ben onları o cürə gördüyümə göre bu kadar yanlığıyla danışıram. Onlar həmişə qəlbimizdə yaşayacak. Dikkatinize göre sağ olun. Mən bu Yelavar kəndinin bir yaşlı nəsli kimi şəxsən sizə və sizin ətrafınıza təşəkkür edirəm. Çox sağ olun. Düzdür, düz, gözəl buyurdunuz. O tək vidadının övladı deyil. O bütün Azərbaycanın övladıdır. Biz hamımız onun qulluğunda o kim necə demişsə, belə sərbəst necə lazımdır öz övladımız kimi həmişə qalmışıq və bundan sonra da qalacaq. Qaldı keçdi, çox sağ olun, Şahin müəllim. İlham Əliyev Cəbrayildə durdu, Cəbrayildə qoca işəməli televizora baxıram. Dedi, Sarkisyan, mən deyanmışam burada, kişisən bura gəl. Bax, bura gəl. Onda mən sizə, bax, cəmatın hamısına mən deyirəm. Onda Sarkisyan kimi şərəfsiz desəydi, İlham Əliyev, mən səni Yerevanı mərkəzində gözləyirəm. Onun qeyrətinə mən qurban olum. Oraya gedərdi o. Vallahi gedərdi o. Çox belə bir, çox gözəl vurğuladır. Belə bir namusdur, qeyrətdir. Azərbaycan oğlu 69-cu ildə mənim yarımdadır, hər şey yarım. 69-cu ildən demək orada o arada xırda para illər oldu bunlar çıxmaq şərti ilə. 69-cu ilin iyun-iyul ayından Heydər Əliyev hakimiyyətə gəldi. Tap bugünkü günə kimi. Allah Teala o dədə balı onu bizə bir nə deyimin, qənimət göndərib. Biz onların gərək qədrin bilək. Görün bu qədər müharibə dövrü, müharibə dövrü. Qəndimiz kəsilməli, unumuz kəsilməli, pensiyalarımız vaxtından tez verildi. Müharibələrimiz şeydən müharibə dövrülür. Bunu biz əvvəlki müharibələrdə hiss eləmişik. Heç hiss eləmədim ki, Azərbaycanda müharibə gedir. Sağ olsun bizim Azərbaycan xalqı. Çox qüvvələrsiz, çox gözəl vurğularız. Oradan buradan çalışırlar ki,
Bu yüzbeyüz koysunlar, Suriye kimi bizi yer yüzünden mahvilesinler. Sağ olsun Azerbaycan halkı, Azerbaycan'da yaşayan diğer milletler. Ona yol vermediler. Onun hamısını desteklerler. Bugünkü günde biz onun lezzetini görmüşüz ve göreceğiz. Xahiş edelim bütün o devlet işçilerle, sıravı vatandaşlarla. Ne de İlham Əliyevi bugünkü güne kadar desteklemişiz. Bundan sonra da biz bir millet olarak, yani eğer bizde bir o bir millet kanı varsa biz onu ömrümüzün ahirine kimi desteklemeliyiz. Allah ona can sağlığı verir. Mehriban hanım əlində körpə şəhid Gəncədə. Uşağın şəkli 3000 şəhid. Şəhidim şəhə salıb Ramqıya. Başda paraddan getirdilər. Bunu kim eləyər? Bunu kim eləyər? O qədri qiyməti kim bilər? Sən bir ölkənin prezidenti olasan, əlbə bir dənə şəhid şəhid götürəsən. Bunu İlham Əliyev bilərdi. Mən qurbanım ona. Demişəm, yenə deyirəm. Onun namusuna, qeyrətinə, onda olan bu Azərbaycan qanına mən qurbanam. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Bu mən nə deyirəm, o yerə sənin cəmatı. Bu da rayonumuzun müxtəlif yerlərindən qonaqlar var, tanımıram. Bu hamımız birlikdə əl ələ verən bu dövləti, bu milləti yaşadavun. Yaşadavun, o bəyəksiz dedi. Dedi ki, Belarusiya pul verir, mən özüm baxıram ağa. Hökumət Lukashenkoya pul verdi. 2-3 yıl bundan əvvəl bir tədbir olundu. Tədbirdə İlham Əliyev çıxış elədi, sonra Erməni çıxış elədi. Bunu reklam etdi. Mən qoca da olsam başa düşürəm. Bunun 5 dəqiqəsi qutardı. Yo, elə yüz cavana deyəsən. Hə, sağ olun. Hə, bu qutardı. Hədə neyim mən? Lukashenko oturub bunun böyrünə. Deyir, çabarış bir fakir, daha ki mənə seçsin, vayə vürəyim ya. Öz vaxtını mənə ver, erməninə cavabını verim. Hər bir bəyəksiz vurğuları deyir, o köpüyün haradasa öz nəticəsini göstərəcək. Orada onun cavabını verir. Mən yenə deməyə, o yürək doludur, həqiqətən doludur, ha. Həqiqətən. Yenə də mən deyirəm, dinindən, yəni biz Azərbaycanda yaşayırıq, dinindən, millətindən asılı olmayaraq, yəni biz bu ölkənin rəhbərinin həmişə ardında Ləbbey mollalar demişlər. Ləbbey durmuşuq. Durmuşuq Ləbbey. İstəyir, hələ sənin maşın da 5 gün kəsilə bilər də bu 5 gün ölməyəcəksən ki. Hökumətə güllə atma. Hökumət, hökumətdir. Bəyək dedim kimi, bu Allah Talanın bir vergisidir. Onu verib bizə. Bizdən axıqına mən düzəyirəm. Bu bir vergi diye verilip bize, biz bunu qədrin bilək. Çok sağ olun, ne diyebilirim? Eve giden de, arvat durur, deden üzerlik yandısın. Sağ ol, çok güzel danıştın, çok sağ ol. Allah sizi kim aksakalları bu millete çok görmesin. Allah yaxşı da cavanlar versin. Sağ ol, çok vətənpərver danıştın. İndi bak, İki milletvekili, ikisi de bayaktan deyir ki, o bu kişi nədir, bu kişi nədir. Yine ben içimden geçirdim. Burada məhkəmə də, prokuror da bunlar da deyir ki, maşallah. Ona göre deyirəm, gedir de deyirəm, arvat bir üzərlik yandı. Bu məhbəti, bu mehribançılığı bizə çox görməsin. Bir daha Şahı müəllimə, Əziz Məşhur müəllimə, Musa müəllimə, hüquq mühafizə orqanlarına və digər əzizlərə, əzizdə iştirak edən bütün müəssisə rəhbərlərinə təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Allah Azərbaycanımızı qorusun, vətənimizi hifz eləsin inşallah. Allahümme salli ala Muhammed və ali Muhammed. Rəhməllahu mən əada Fatihətə məsələ. Şardı kaparım. Geldi bir yakışı bir kişinin elinde. Çok sağ ol. Sağ ol. Sağ ol. Şardı kaparım. Şardı kaparım Semel'im. Sağ ol. Şardı kaparım. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Yeah.
Yüreğim var değil mi? Allahümme sallallahu aleyhi ve Muhammed ve ali Muhammed. Allahümme akşuruhu ve akşuruhu ve la tuvezzibuhu. Allahümme akfillahu ve iyyâne ve bil Fatiha. Salavat Muhammed ve Muhammed ve Allahumma salli ala Muhammad wa ala Muhammad. A'udhu billahi minash shaitanir rajim. Bismillahir rahmanir rahim. إنما تنذر من اتبع الذكر وخشي الرحمن بالغيب فبشره بمغفرة وأجر كريم. إذا أرسلنا إليهم اثنين فكذبهما فعززنا بثالث فقالوا إنا إليكم مرسلون. إن أنتم إلا تكذبون. قالوا ربنا يعلم إنا إليكم لمرسلون وما علينا إلا البلاغ المبين. قالوا طائركم معكم أين ذكرتم بل أنتم قوم مسرفون. وجاء من أقصى المدينة رجل يسعى قال يا قوم اتبعوا المرسلين. فاتخذ من دونه آلهة إن يردني الرحمن بزر لا تغني عني شفاعتهم شيئا ولا ينقذون. إني زل في زلال مبين إني آمنت بربكم فاسمعون. إن كانت إلا صيحة واحدة فإذا هم خامدون يا حسرة على العباد. İzin ver gözünün yaşını silim. Bir daha ağlama şehid anası. Tökme yanağına gözyaşlarını. Kalbimi dağlama şehid anası. Şehidler məsumdu, nurdu, zinətdi. Susmayan vicdandı, coşan qeyrətdi. Axı şehidlerin yeri cənnətdi. Ona yas sağlama şehid anası. Sevgini şehidin yaşına bağla. Ümidi Kəbənin daşına bağla, üç rəngli bayrağı başına bağla, sən qara bağlama şəhid anası. Şəhid məzarları pirdi ocaqdı, şəhidlər cənnətdə yanan çıraqdı, şəhidlər ölməyib diridi sağdı. Ağlama, ağlama şəhid anası, ağlama, ağlama şəhid anası. Bugün məktəbimizin şəhid məzunu Raqib Vidadi oğlunun il mərasimidir. Raqibin məktəb illərindən çox xatirələri var. Raqib uşaqlıqdan həmişə böyüklərlə oturub durmağı çox sevirdi. Raqibin məktəb illərindən çox xatirələri yadımızdadır. Raqib həmişə böyüklərlə oturub durmağı sevirdi. O hətta valideyn iclasına atasını deyil, həmişə babasını gətirərdi. Deyərdi ki, babam böyükdür. Yəni, böyüklərə çox hörməti var idi, vətənpərvəri var idi. Uşaqlarla, müəllimlərlə ünsiyyət qurmağı bacarırdı. Nə qədər desək, Raqib haqqında azdır. Raqibin bu günləri iki körpə balası böyüyür. Arzu eləyirik ki, onun balaları Raqibə oxşar, Raqibin cəhətlərinə oxşar. Raqibə fəxr edici bir övlad olsunlar. Babasına, nənəsinə fəxr edici bir nəvə olsunlar.
Raqiblə biz həmişə kənd əhalisi, məktəb kollektivi həmişə fəxr edirik. Qürur duyuruq. O çünki vətən uğrunda canını qurban eləmişdir, şəhid olmuşdur. Allah onu qəni-qəni rəhmət eləsin. Ailəsinə, valideynlərinə səbir diləyirəm. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Həyatdan doymamış, dünya gəzməmiş. Arzusu qəlbində bir cavan yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Toyda oynamamış, körpə görməmiş. Leylisi qəlbində bir məcnun yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Övladdan doymamış, onu öpməmiş. Həsrəti qəlbində bir ata yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Səni tanımamış, məni görməmiş. Bizim üçün ölən bir igid yatır. Soyuq düşünməmiş, qorxu bilməmiş. Vətən üçün ölən qəhrəman yatır. Vətən üçün ölən qəhrəman yatır. Thank you.
Azərbaycanın sayılıb seçilmiş, Allahın sevilmiş bəndələrindən biridir. Allah sevən bəndə ən uca zirvəyə uzalar hər zaman. Çünki o, ali bir mərtəbəyə, zirvələrin ən uzası olan şəhidlik zirvəsinə uzalar. Mən bütün şəhidlərin tədbirlərində şeirlər deyərəm. Şair olmasam da onların haqqında şeir yazaram, amma Allah qismət elədi ki, İsrağa gün axşam şəhidimizin də haqqında Allah kəramət verdi ki, onun da haqqında bir şeir yazdım. İnşallah onu fikrinizə çatdıraram. Ey haqq yolun bilən igid, ey əhdinə olan sadiq. Ey haqq yolun bilən igid, ey əhdinə olan sadiq. Bu vətənə canım dedin, şəhid oldun, gizir raqib. Şəhid adı məzarı eyləmişdir pir ocağı, gizir raqib. Adı gələcək, tanınacaq yol ağacı. Gizir raqib adı gələcək, tanınacaq yol ağacı. Hər insana ibrət oldu şücaətim bu dünyada. Hər insana ibrət oldu şücaətim bu dünyada. Mələklər təzim eylədi, səni görcək həq samada. Deyin mənə kim qalacaq axı bu fani dünyada. Şəhidlərsə əbədidir, yaşar hər iki dünyada. Şəhidlərsə əbədidir, yaşar hər iki dünyada. Şəhid raqib, o adınla rəqib oldun düşmənlərə. Şəhid raqib, o adınla rəqib oldun düşmənlərə. Öz borcunu layiqincə sən vermisən bu vətənə. İki körpən əmanətdir, haqq döyüşsün sən bizlərə. İki körpən əmanətdir, haqq qoymusan sən bizlərə. Sənin haqqın ödənilməz, haqqı həlal et bizlərə. Sənin haqqın ödənilməz, haqqı həlal et bizlərə. Vüsal yaz sən şəhidlərin şücaətin hər kəlmədə sənə şəfa eylər. Bil ki, bu kəlmələr qiyamətdə. Sənə şəfa eylər. Bil ki, bu kəlmələr qiyamətdə. Allah inşallah onların qiyamətdə bizlərə şəfaətin nəsib edəməsin. Allah onlara xatir bizlərə rəhmət etsin. Onlar rəhmətini qazanırlar. Allah bir daha Azərbaycanımıza, vətənimizə göz yaşları axdırmasın. Anaların göz yaşları yalnız sevinç göz yaşları olsun. Necə ki, sevinir ümumiləri, doğma torpağımız işğaldə
günleri sülh içinde yaşamaksın. Emin amanlık için çalışır, şükür olsun Allah'a. Allah o işte çalışan devlet başçımıza kömeliği eylesin. Allah bu yolda çalışan ordumuzu korusun. Ordumuzun o döyüşçen askerlerinin valideynlerine güc güvvə versin, səbir versin. Şehidlerimizi ali mertebeye uzaldan Allah onlara hatır bizlere rəhm eləsin, bizleri bağışlasın inşallah. Ana Allah size səbir versin, dözüm versin bütün analara. Eğer şehid atalarından, analarından kimse söz demək istəyirsə buyura bilər. Mən də 21 gün döyüş bölgəsində olan jurnalist olaraq daim şəhid və qazi ailələrin həmişə yanında olmuşam və özümə bir borc olaraq bu gün də şəhid anamızın yanındayam, bütün şəhid analarımızın yanındayam. Allah'tan şehid analarına, şehidin yakınlarına, şehid atalarına səbir diliyirəm. Allah bütün şehidlerimizə rəhmət eləsin, qazilərimizə kömək olsun, inşallah tezliklə sağlıqlarına qovuşsun. Və mən çox özümə fəxr bilirəm ki, hər zaman şehid analarının, şehid atalarının özümə hörmətini, saygısını görürəm. Və nə qədər ömrüm var, nəyinsə xətrinə yox, hər kəs məni tanıyır. Her zaman ne köməklik lazım olsa, şehidimizin yakınlarının, analarımızın, atalarımızın her zaman yanındayım. Allah sizlere səbir versin. Sizlere de teşekkür ederim ki, her bir dəqiqəni, her bir anı yaddaşlarda həkk edirsiniz. Teşekkür ederim. Minnətdarım. Allah sizlere səbir versin. Her birinizə.